Dəyəriz rəzlər, bu sel, bu su, bu çay deyil. Bu gördüyünüz çay deyil. Bu Aksurayanın mərkəzidir. Aksurayanın yolları. Biz yani çayın içiyle getmir. Ya sizin de şəhərin içiyle getmir. Ya suyun normal yollarıyla getmir. Demək, Ağçuda bu yolların kənarı hamısı kanalizasiyaydı. Hər iki tərəfdən kanalizasiya xətti gedirdi və bu yol yağış suları, yola kök axan yağış suları o kanalizasiyayla rahat şəkildə axıb gedə bilirdi. Bunlar güzel yol çəkdilər, yenidən yol bərpa elədilər. O kanalizasiyaların üstünü asfaltladılar. Kanalizasiyaları asfaltın altında batırdılar. Və hazırda rayonda gördüyünüz vəziyyət budur. Hələ yağış biraz səngiyibdir, demək olar ki o qədər sel su getmir. Dünənki qədər getmir. Gecə bu yolu getmək olmur. Və bu sular hamısı gedir və sakinlərin evlərinə dolur, həyətlərinə dolur. Yolun kənarı ilə heç kim gedə bilmir. Nə qədər sürürsən, avtomobili necə idarə edirsən ilə. Mütləq ki, o yolun kənarındakı gedən piyadanı istəyəsin. Mümkün söhbət görür. O yolun bu kənarlarında kanalizasiya xətləri var idi. Hər iki tərəfdən yolun kənarında kanalizasiya xətti var idi. Buraların mədəniyyəti, tikinti mədəniyyəti, yol tikmək mədəniyyəti budur. Asfaltın, rayonun asfaltını yenidən güya qurdular. Əslində yenə də böyük bir mahnəsiyalı ilərdir burada. Baba, bir görməsiyə var. Bu da su hara gedəcək? Bu su rayonun içindən çay gedir. Görsün çay gedir. Bu hara gedəcək? Bu hara getmək. İnsanların evlərinə gedir. Sakinlər həyətlərinə gedir. Biz nətər sürəsən ki, bir-biri istatmıyasın. Yani sanki çayın içindir. Yazık qadın. Yolun kənarında. Hələ o qarşıdakı maşın özünüzə gördük ki, sürəti azaltdır. Qadın istanmamaqdır. Sürəti azaltmaq da mümkün olur. Güzel maşın sürəti. Bu da necə maşın sürəti? Tabağı necə görək? Burada maçı sürmək olar. Bak, belə yol olur, belə şəhər olur, əziz vəzlər. Belə asfalt vurma olur, belə rayon olur. Çox təəssüf ki, insanlar da elə bir talihlərindən razıdırlar. Bundan razıdırlar. Hələ mən kiminsə səsin çıxartdığını görməmsəm. Avtomobilimlə gedirəm, bunlar üçün narahatam. Mabuzda yaşayan insanlar üçün narahatam ki, bunların həyatın bacası, evin işi, su basır. Bunlar özləri narahat görürlər. Bundan ötürü bir yerə müraciət eləmirlər, bir səsləri qaldırmırlar. İndi burada su artıq yoldan çəkilir, çünki bura dikdir. Aks dolaylarına çıxan yerdir. Buradan artıq yolun kənarına baxın, anda həyətlərə gedir. Anda yolun kənarından həyətlərə gedir. Yəni, belə tikinti olmaz, belə asfalt qurmaq olmaz. Kanalizasiyanın özü bir mədəniyyətdir. Kanalizasiyası olmayan rayon necə ola bilər ki? Yəni, bu nəcər ola bilər ki, bir rayonun kanalizasiyası olmasın? Kanalizasiya sistemi olmasın. Hələ kanalizasiya sisteminə də milyonlarla manat pul ayırlar axşın kanalizasiya sisteminə. Nə faydası var? Hani o kanalizasiya sistemi? Araşıqsalar çox yerlərdə boruları bir-birinə calamırlar. Yalandan arada bir neçə boru ara olmadan bastırırlar gedir. Bunu çoxsu biz gözümüzlə görmüşük zamanında. Nə qədər yazdıq, nə qədər dedik, buna fikir verən olmadı. Bax, gəlin də maşın üçün qarşıdan gələni gör.
burada qarşıdan gələni necə görəsən, mən necə görəsən qarşıdan gələn maşını. Belə rayon olar, belə tikinti olar, belə bərbat iş olar. Bir dənə işi normal görə bilmirlər. Anca pul yerlər, anca uğurluq edirlər. Dövlətdən, büdcədən anca uğurluq edirlər. Bunların bundan başqa görəcəkləri iş yox. Bildikləri bir dənə şey var, anca uğurluq edəmək. Başqa bir normal bir iş qoymur ki, o bu hakimiyyətin heç bir məmurunda yoxdur. Buranın yazıqda, bunlar insanlar əziyyət çəkir. Əziyyət çəkir, həyat qurur, evləşi qurur.